Suya baxıb yağdır. Başlayaq suyunu oxşur. Bulanlıq, zir zibil gəlir. Oğuzun Xalxal kəndinin sakinləri təmiz su üzünə həsrət qalıblar. Sakinlər iddia edir ki, 4 il öncə ərazidə qurulan balıqçılıq təsərrüfatı içməli su qaynaqlarının mənbəyində yaradıldığından əhali çirkli sudan istifadə etmək məcburiyyətində qalıb. Balıqların zibilini yemi tökürlər, bir də görürsən həftədə bir dəfə onu təmizləyirlər. Balıq bir dənə deyir, beş dənə deyir, neçə milyon balıq var. Quyular var orada tikiblər. Hələ suya girən, ayaq yuyanları demirəm. Balıqların saxlanması üçün istifadə edilən su, içməli su əvəzinə evlərə verilir. Nəticədə sakinlər gigiyenik cəhətdən heç də standartlara uyğun olmayan sudan istifadə etməli olurlar. Axşam götürük səhər, onun içərisində zir, zibil nə qədər desən var. Gərək nə isə süzməliyik, nə bilməliyib içməliyik. Qrant yemişik deyib, tutulur, gərək içində məftə soxasan, şılangı dəyişəsən, həb bağlayır, belə bu qalır, klyonka kimi. Bilmirik nədir. Bəzi sakinlər suya olan tələbatlarını xüsusi su maşınları ilə ödəməyə çalışırlar. Ancaq bu da minə yaxın sakini olan kəndin yalnız bir qismi üçün keçərlidir. İmkanı olan maşını olan gedib bulaqdan gətir işlədir, imkansız bizi kimisinə qarşı. Kənd sakinləri məsələ ilə bağlı dəfələrlə aidiyyatı qurumlara müraciət etsələr də heç bir nəticəsi olmayıb. Müraciət daxil olmuşdu və ona da biz rəsmi cavab verdik ki, yəni bizim orada heç bir magistral şəbəkə xəttimiz yoxdur və bizim xidmət sahəmiz deyil hələ ki. Təsərrüfat sahibləri isə məsələni başqa cür izah edir. Gördüyünüz kimi bir giriş var. İndi çıxışı da inşallah çəkəcəksiniz kəmin yerdən yerə. Amma aşağılarda da kəmin çayə qaçsan qıraq yerdən gələn qurum sular var. Onları da göstərə bilərəm sizə. Onlar da yəni həmin çayə qaçır bir yerə gedir kəndə. Bu da bizim gölün sonuncu çıxışıdır. Kənd cəmaatına gedən su budur. Bunun da sübut eləmək üçün ki təmizliyini mən özünüzün gözünüzün qarşısında sudan içirəm. Ancaq hər halda gigiyenik baxımdan suyun zərərli olduğu öz təsdiqini tapıb. Müvafiq bir qərara gəlmək mümkün deyil. Çünki bu içməli su mənbəyi deyil. Aha. Ona görə də biz onu içməli su mənbəyi kimi, açıq su mənbəyi kimi nəzarət edirik. İçməli su mənbəyi kimi yox. Görünən odur ki, yaxın vaxtlarda təcili tədbirlərin görülməsinə ehtiyac var. Əks halda bu çirkli sudan içə-içə kənd sakinləri hansısa xəstəliyə yoluxacaq. Həm Azərsu tərəfindən, həm də qeyri-hökumət təşkilatları tərəfindən həmin kəndin su çəkilişi, içməli su ilə təmin olunması məsələləri gedir. Yəqin ki, gələcəkdə Oğuz rayonunun başqa su çəkilməyən, içməli su ilə təmin olunmayan kəndləri ilə bərabər Xalxal kəndinə də içməli su xəttləri çəkilər və içməli su ilə təmin olunar. Pərvanə Mustafayeva, İlham Əhmədov, Sərxan Məmmədov, Oğuz.